Sis xəbərlərinə 100% təbi, doğma çayı, azər çayının baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, mayın 16-sında Moskvada səfərdə olan Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinlə görüşdü. Bu baş nazirin son bir ayda Moskvaya ikinci səfəri idi. Paşinyan bu dəfə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı liderlərinin görüşündə iştirak məqsədi ilə Rusiya paytaxtına getmişdi. Baş nazirin mətbuat xidmətinin məlumatına görə, Putin iki lider arasında həm ikitərəfli, həm də regional problemlər üzrə mütəmadi kontaktların olduğunu qeyd eləyib. Paşinyansa Putinə deyib ki, regional təhlükəsizlik və sabitlik məsələlərini eləcə Qarağaq probleminin tənzimlənməsini ATƏT-in Minsk qrupunun həmsədirlik məsələlərini müzakirə etmək istəyir. QDTMT-nin Yubiley sammitində çıxış edən Paşinyan qurumu Azərbaycan silahlı qüvvələrinin Ermənistanın suveren ərazisinə müdaxiləsinə gərəkən reaksiyanı vermədiyinə görə tənqid eləyib. Paşinyan qurum üzvlərini uzunmüddət Bakiyə silah verməkdə ittiham eləyib, sonundaq bu silahların Ermənistana, Erməni xalqına qarşı istifadə olunduğunu vurğulayıb. Ekspert İlham İsmail deyir ki, müharibədən sonra İrəvan və Moskvanın Qarabağ ətrafında apardığı siyasəti, son bir ayda Ermənistanda baş verən müddətsiz etiraz aksiyalarını təhlil eləyəndə bu qənaətə gəlmək olur ki, Ermənistanla Azərbaycan arasındakı problemin təzili ilə bitməsi mümkün görünmür. Həminlə gözlənilən qərarlar tez verilməyəcək və asan da olmayacaq bu. Ukrayna müharibəsində tərəflərin bir-birinə zidd olan iki mövqeyi olduğu kimi, Azərbaycanla Ermənistan arasında problemlərin həllinə baxışlarda, təkliflərdə, şərtlərdə fərqliliklər ortdadır. Azərbaycanla Ermənistan arasında müharibə 18 aydır ki, Ermənistanın məğlubiyyəti ilə başa çatıb, müəyyən iki tərəfli və üç tərəfli anlaşmalara baxmayaraq, real sülhün ortada olmaması paradoksdur. Bu 18 iyyərlisində sülhdən uzaqlaşmaq daha çox hiss olunur nəinki yaxınlaşmaq. İkinci Dünya müharibəsi bitən günün səhərisi kapitulyasiya aktına uduzan tərəf imza elədi. 44 günün müharibədə məğlub olan Ermənistan hələ də iki ölkə arasında sülh müqaviləsi imzalamaqdan yayınmaqla məşğuldur. Paşinyanın çıxışındakı elementlərə diqqət eləyəndə aydın görünür ki, Ermənistan yeni müharibiyə hazırlaşır və KMT üzvlərini də perspektiv müharibiyə köçürür. Paşinyanın 44 günlük müharibə dövründə KMT-dən cilaylanmağı, digər üzvləri qınamağı və gələcəkdə belə halların təkrar olunmamasına çağırış eləməsi nədən xəbər verir? Gələcəkdə deyəndə Paşinyan nəyə gestelir? Əlbəttə Azərbaycanla müharibəni. Ermənistan hakimiyyəti revanşist hisslərlə yaşayır və Azərbaycanla müharibəyə hazırlaşdığını gizlətmir. Yalnız hakimiyyət deyil, müxalifət, media nümayəndələri, siyasi şəxslər, Ermənistan cəmiyyətinin az olmayan müəyyən kəsimi Xankəndi separatçı rejimi də Azərbaycanla sülh müqaviləsi bağlamağı istəmir. Azərbaycanın irəli sürdüyü beş baza prinsipinə 6 mayda ilə cavab verən rəsmi Yerevan Azərbaycanın bu şərtləri qəbul etmədiyini hələ müharibə bitən gündən elan etdiyini bilə bilə qəsdən Dağlıq Qarabağının statusu maddəsini əlavə etməyənl sülh müqaviləsindən imtina etdiyini dolayısı ilə etiraf eləmiş oldu. Müharibədə hərbi, siyasi, ideoloji, iqtisadi baxımdan darmadağın olmuş Ermənistan bu cür ətəxə hardan alır? Ermənistan siyasi rəhbərliyi hər dəfə Moskvaya çağırılandan sonra onların ritorikasında ciddi dəyişiklik baş verir. Brüssel görüşündən sonra Moskvaya çağırılan Ermənistan xarici işlər nazirliyinin rəhbəri və baş nazir Avropa İttifaqı qarşısında söz verdikləri siyasətdən faktiki olaraq üz döndəriblər. Minsk Qrupu həmsədirləri nümayəndələrini Cənubi Qafqaza başqa statusla göndərmələrinə baxmayaraq, rəsmi Yerevan hələ də onların vasitəçiliyindən danışır. Cənubi Qafqaz etyanının Rusiyaya birləşmək istəyi gündəmə düşəndən bəri Ermənistan siyasi şərhçiləri, separatçı rejimin liderləri bu ideyanı Qarağaqda qalan ermənilərə transfer etmək üçün dəridən qabıqdan çıxırlar. Armeniyaan report yazır ki, və sonra artsaq üçün tarixi bir an gələcək, o an artıq gəlib. Cənubi Qafqaziya rəsmi olaraq Rusiyaya qoşulmağa səs verdikdən sonra rəsmi Stepanakert Artsaxın Rusiyanın tərkibinə daxil olma arzusunu elan etməli idi. Bəli, artıqın Rusiyanın ümumi sərhədləri yoxdur, amma hamımız bilirik ki, Rusiya prezidenti Vladimir Putin öz ölkəsinin sərhədlərini istədiyi zaman və istədiyi yerdə genişləndirə bilər. Bax, elə bu cür yanaşmalara görə Ukraynanın qələbəsini bütün bəşəriyyət arzuluyor. Məğlubiyyətini isə Ermənistan, Suriya, Şimali Koreya kimi ölkələr bu gün də Moskva torpağına ayağı dəyən kimi Nikol Başinyan Sültdan başqa hər şeydən danışıb. Müharibə getdiyi vaxt və müharibə bitəndən sonra bəzi QTMT üzvlərinin hərəkətləri Ermənistanı çox da sevindirmədi. Azərbaycanın anklav kəndlər barədə rəsmi mövqeyi Ermənistanda süngü ilə qarşılanıb. Xüsusi tapşırıqlar üzrə səfir Edmon Manukyan bu kəndlərin Azərbaycana aid olmasına dair heç bir hüquqi sənəd mövcud olmadığını deyib. Bu cür həyəsizliyi yalnız erməni siyasətçiləri nümayiş etdirə bilərlər. Əsər dövrünün bütün xəritələrinə acıb baxsınlar ki, həm ərazilər ən azı hansı rəngdə göstərilib. Rusiyanın Cənubi Qafqaz siyasəti həminə məlumdur və Qarabağ münaqişəsinin sonadək həll edilməməsi hələ uzun müddət bölgədə təsirini saxlamaq hesablanıb. Ukrayna-da pat vəziyyətinə düşən Rusiya və Putin mürəkkəb bir dövrü yaşayır və diqqəti daha çox Ukraynaya yönəldib. Buna görə də Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin tezliklə imzalanmasını, xüsusilə də bu istiqamətdə Avropa İttifaqının təşəbbüslərini moderatorluğunu qısqanclıqla, bəzən də qəzəblə qarşılayır. Hər dəfə sülh, nəqliyyat infrastrukturlarının açılması, münasibətlərin normallaşması üçün danışıqların davam etdirilməsi kimi növbəti bəyanatlar verir, saxtakarcasına çür yaranmasından yana olduğunu göstərir göstərməyə çalışır, amma reallaşmasına təziq göstərməkdə imkan vermir. Belə bir alda Azərbaycan proseslərin seyircisi kimi qala bilməz. 18 ay az müddət deyil. Azərbaycan Ermənistanın sülhə mane olduğunu, sülh prosesindən imtina etdiyini faktlarla, konkret sübutlarla qeyd eləməyənlə BMT-yə, Avropa İttifaqına, Amerikaya, Rusiyaya ünvanlanan bəyanat verməli, bu ölkələrin bölgə üçün təhlükə mənbai olduğunu vurğulamalı və beynəlxalq qınağı tuş etməlidir. Eyni zamanda sülh müqaviləsinin bağlanması, sərhədlərin delimitasiyası və demarkasiyası, Erməni silahlı qüvvələrinin Azərbaycan generalisindən çıxarılması, keçmiş dağlı Qarabağ-a Azərbaycanın qaçqınların geri dönməsi, nəqliyyat infrastrukturlarındakı maneələrin aradan qaldırılması üçün konkret vaxt göstərilməlidir. Müşərtlərin vaxtında yerinə yetirilmədiyi halda Azərbaycan üçün təhlükənin real olacağı səbəbini göstərib, beynəlxalq hüququnla tanınan ərazilərdə anti-terror əməliyyatı keçirməyin Azərbaycanın hüququ olduğu diqqətə çatdırmalıdır. Yağın tarix sübut edir ki, Ermənistan yalnız sərt mövqeydən, sərt dildən anlayır. Hörmətli izləyicilər, Ermənistanda parlament müxalifətinin etiraz aksiyalarının yeni taktikasını da açıqlayıb. Yeni müsavaat məlumat verir ki, bu axdada müqavimət hərəkatının koordinatorlarından biri spikerin müavini İşxan Saqetelyan anons edib. Onun sözlərinə görə müxalifətin vəzifəsi İrəvanı iflic eləməkdir. Bunun üçün də lazımı potensial var. Artıq açıq cəmiyyətin istəy-havası ilə bağlı ictimai tələb formalaşıb. Yalnız qüvvələri səfərbər eləmək qalır. Bundan başqa sədaqətliyan açıq şəkildə bildirib ki, Paşinyanın Qaraqax, Ermənistan-Azərbaycan və Ermənistan-Türkiyə nizamlamaları ilə bağlı razlaşmaları ləğv olunacaq. Tanış Rusiya politoloq Maksim Şevçenkosa ohaza deyib ki, razlaşmaların ləğv edilməsi çox yüksək ehtimalla mümkündür. Ermənistan müxalifəti ilk növbədə Moskvada müəyyən nüfuzlu qüvvələrlə əlaqəli olan Qarabaq klanları xılanır. Azərbaycan cəmiyyətinin Ukrayna ilə bağlı dəstək mövqeyindən Rusiyada Erməni lobbisinin təsiri altında qüvvələr Bakıya qarşı istifadə edir və müəyyən qüvvələr İravanda Paşinyanın devirmək və Qarabağ razılaşmalarından imtina eləmək istəyən qüvvələrlə bağlıdır. Bu isə Azərbaycana təzyiq etmək üsullarından biridir. Ermenistanda çevriləş hakimiyyət dəyişikliyi ehtimalı olduqca yüksəkdir və bu qüvvələrin arxasında Moskva dayanır. Mən Azərbaycanlılara bu məsələyə çox ciddi yanaşmağı təklif edirəm. Ancaq bunun açarlarını və köklərini Moskvada axtarın. Heç bir erməni müxalifəti yoxdur ki, təkbaşına hərəkət eləsin. Onların hamısı Moskvada geosiyasi hibrid müharibəsi üzrə tapşırıqlara həyatı keçirən, Azərbaycana təziq göstərən müəyyən qüvvələrdən əmr və resurslar alır. Aydındır ki, heç bir müharibə tələb olunmayacaq. Amma təsəvvür eləyin ki, 10 terror toqlaşması yaranıla bilər ki, bunlar da Şuşaya, Azərbaycanın Laçın ətrafında çəkdiği yola hücumlar təşkil edə bilər. Bu Ermənistan ordusu ilə toqquşmadan qat-qat təhlükəli olacaq. Erməni müqaviləti artıq açıq şəkildə bildirir ki, Paşinyan dövrələrsə onun Qara Qabağə və Türkiyəyə dair nizamlama razılaşmaları ləğv olunacaq. Bu Şevçenkonun iddia elədiyi kimi, bəs nə dərəcədə reallıqdır? Azərbaycan cəmiyyətinin Ukrayna ilə bağlı dəstək mövqeyindən Rusiyada Erməni lobbisinin təziri altında qüvvələrin Bakıya qarşı istifadələməsi də maraq doğurur. Çünki indi Rusiya bu mövzuda çox həssasdır və Erməni lobbisinin fitnəsinə gedə bilər. Bəs bizim mütəxəssislər, rus politoloq İravandakı qarma-qarışıqlığın Maskvadan qızışdırılması və terror hücumlarının mümkünlüyü haqqında dediklərinə baxda nə düşünürlər? Milli vəkil Asim Mollazadə yeni müsahibəta deyir ki, Ermənistanda özünü müxalifət adlandıranlar hər bir cinayətkarlardır, onların siyasi yollarla iktidara gəlmə şansları yoxdur. Hətta müharibədən sonra keçirilən seçkidə xalq paşinyana səs verdi. Ona görə də bu qüvvələr yalnız terror yahud qətillərlə hakimiyyətə gələ bilərlər, çünki başqa yolları yoxdur. Heç bir halda siyasi yolla hakimiyyətə gələ bilməyəcəklər. Azərbaycan üçün təhlükəyə gəlincə, dəmir yumruğu öz yerindədir və Qarabağda ola biləcək təxribatların qarşısı Kətfiyə ilə alınacaq. Keçirilən etiraz aksiyalarında ciddi kütləvilik də yoxdur. Sadəcə Qara Qabalaq və beynəlxalq Erməni terror şəbəkəsi ilə bağlı nümayəndələr prosesdə iştirak edirlər. Bu hadisələrdə Rusiyanın məqsədi isə Ermənistanın nəzarəti itirməməkdir. Professor Qabil Hüseynli deyir ki, Moskvanın Ermənistanda gedən prosesləri idarə etməsi əvvəldən bəllidir. Putinim Paşinyanın yanına çağırdığı gündən məlumdur ki, İravanda müxalifəti Kreml qızışdırır. Valensiyan Köçəryan və digərlərinin Rusiya xüsusi xidmət orqanlarının qul beçəsi olduğu 30 ildir ki, gün kimi hər kəs aydındır, amma təəssüf ki, müharibədən sonra Cənubi Qafqazda millətlər arası münaqişəni yenidən körükləyirlər və rus ayrı təhlükəli oyunlar qurmaqdadır. Türkiyə və Azərbaycan bu oyunlardan kifayət qədər məlumatlıdır. Hazırda Gümrüdəki döyüş qüvvəsindən istifadəyə hazırlıq gedir. Erməni diasporları İlavana göndərilib. Yəni çalışırlar ki, Paşinyan hərbi çevriliş yolu ilə devirsinlər. Lakin hadisələrə gec də olsa Amerika müdaxilə edir. Sadəcə burada vaxt məsələsi çox əhəmiyyətlidir. Çünki Moskva bu proseslərdə bir addım qabaqdadır. Üstəlik Rusiyanın çəkinməməsi həyasızdığı Qərbin nəzakətliliyi qarşısında üstünlük qazandırır. Ancaq Putin Ermənistanda kimi hakimiyyətə gətirəcəyi na slo olmayaraq Türkiyə bölgədə mövcuddur. Bəli, qanaxa bilər, amma Anqaranın və Bakının prinsipiyl mövqeyi şimal qonşumuzu geri oturdacaq. Əgər evanşistlər hakimiyyətə qayıdarsa, Qaraqabğda təxribatlar olacağını istisna eləmirik, amma Azərbaycan ordusunun gücünü məhz həmin Sərqisyanın köçəriyən ordusu gördü. Onlar azad edilən ərazilərə terror hücumları təşkil etsələr, bizim komandos briqadalar tərəfindən darmadağın ediləcəklər. Xəbərləri 100% təbi, Doğumaçay Azərçay təqdim etdi.